Hamısı aşık mahnısı olsun yoksa arada belə bəyən mahnılar var. Cazdır Aziz dostum, benden küsübün yencedin. Yad kimin ayrılıp çıxdın evimden. Aziz dostum, benden küsübün yencedin. Yad kimin ayrılıp çıxdın evimden. Getdiyim yolları yat basıb indeyim. Getdiyim yolları yat basıb indi. O gedib qalmışam həsrətində mən. O gedib qalmışam həsrətində mən. Nə canama qoşun, nə cədim mənim. Bas gedib azman gələ bilmirəm. Gedib adlar gələ bilmirəm. Elə bil əllərim yox olub mənim. Gözümün yaşını silə bilmirəm. Elə bil əllərim yox olub mənim. Gözümün yaşını silə bilmirəm. Gözümün yaşını silə bilmirəm. Çaldığım o sazı getirin mənə. Görün ki çalmaqda necə mahirəm. Çaldığım o sazı getirin mənə. Görün ki çalmaqda necə mahirəm. Əlimdə gəlsə bir cətəlinə. Gözümün
Biraz arada bir belə aşıq mahnısına çıxdım, ama belə təzdən qayıdacı, təbii ki, əvəzsiz şeiriyyətinə. Ümumiyyətlə, Bülbül rəhmətlikdə belə bir şey var. Onda Mobil Əhmədov söhbət edirdim. Aldım müəllimlə, hadisi müəllim olmuşdu, Lütfiyar müəllimdən sonra. Bülbül deyirmiş, oxuyan Bülbül. Görürsən, oxuyursan, oxuyan vaxt səsinə bir bəlğəm gəlir. Onda müəyyən texnikadan istifadə bir... Deyir, bilən biləcək bilmədi, deyəcək ilə stakatoydu. Hə, indi bir üzüyümün qaşı, Sınar bəyən, yəni musiqisiz bir şey oxumağı sizin mağazını yerinə getirərək. O, təbii ki, sırf vokaldır, sırf saz sənəti deyil. Amma klasik musiqidir, Tofiq Quliyev. Neftçidir, həmən filmdə. Üzümün qaşı firuzədən deyir, könlüm açılmayır, bugün nədən deyir, yaman gündə dost əlinə bərk yapır. Keçib gedəyən deyir, dünyanın həvəsi. Keçib gedəyən deyir, bulut gələr kisin, çilər çəniləyər, yar yarından ayrı. Düşsə qəm eyləyər sevgilimdən necə qalım haralı bir baxışla qəlbə yüz mərhəm eyləyər